Dağlıq Qarabağ məsələsini ermənilər Kremldə dəfələrlə qaldırıblar, dəfələrlə. Və Azərbaycanlılar sadəcə əllərindən gəldiyi qədər buna etiraz eləməklə məşğul oldular, xüsusən Mir Cəfər Bağırov vaxtında. O bir dəfə etiraz edib, deyib ki, əgər Dağlıq Qarabağ istəyirsinizsə verirəm, hamısını verirəm. Şuşa xaric, alın götürün, amma sizdə Azərbaycanlıların daha çoxunluqda yaşadığı filan 3-4 dənə rayon çəkib, Əziz Beyov kimi filan, o rayonları verin Azərbaycana, üstə gəl borçalını verin, çünki orada da Azərbaycanlılar çoxunluqdadır. Yenə Dağıstandan 2 rayon istəyib, deyib, orada da Azərbaycanlılar çoxunluqdadır, verin, buyurun, verin. Bir tək Bağırov bu qədər kəskin bir etiraz və mövqe ortaya qoyub. Və salam, biz sadəcə Dağlıq Qarabağı verməmək haqqında düşünürdük. Biz Ermənistandan torpaq almaq haqqında heç vaxt düşünməmiş. Bizimkilər o qədər şey olmayıb, düşünə bilməyiblər, strategik düşünə bilməyiblər. Ən azından problem qaldıra bilərdilər, məsələn. Ki, yəni bizim də belə bir problemimiz var. Mən Amasiyadan, Amasiya Ağbaba kimi məşhurdur. Gümrüdən, Gümrü tərəfdən. Gümrü tarixi Şörəyel ərazisində yerləşir. Ermənilər adını dəyişib Şirak qoyublar. Gümrüyə də Qumayri deyirlər. Gümrüdən nəbdəsə 20 kilometr daha bir şimala doğru, dağlara doğru, belə deyim, bir rayon var idi Sovet Ermənistanı vaxtında, Amasiya adında. Amasiya da tarixi bir adı da saxlamaq olar, yəni erməni adı deyil. Amma daha çox Ağbaba adından məşhur idi. 22 kəndi var idi yanılmasa, 23 ola bilər. 18-i tamamən Azərbaycanlılardan ibarət idi, tamamən. 4 dənəsi qarışıq da ola bilər və ya ermənilərdən ibarətdir, kiçik kəndləri idi onların kəndləri. Yəni, Ermənistandakı rayonların içində Azərbaycanlıların çoxunluqda olduğu tək rayon Amasiya rayonu idi. Raykom katibləri adətən Azərbaycanlılar olurdu, tarixdə ermənilər olmuşdu, sonra son vaxtlar Azərbaycanlılar olurdu. Onların mavinləri erməni olurdu. Sonra İspalkomun sədirləri yenə Azərbaycanlı olurdu. Dərslər Azərbaycan dilində tədris olurdu orta məktəblərdə. Direktorların hamısı Azərbaycan kəndlərində Azərbaycanlılar olurdu. Və təhsilin səviyyəsi yüksək idi. Əvvəla Azərbaycandan çox uzaq idik, son dərəcə uzaq idik. Azərbaycandan demək olar ki, heç bir bağımız yox idi. Sadəcə o rayonların Azərbaycandan təhsil bağı var idi, sadəcə. Deyək ki, Azərbaycandan təhsil kitabları alırdılar, orta məktəblərdə tədris olunmaq üçün və s. Oradan yetişən tələbələrin, şagirdlərin hamısı Azərbaycana gəldi və çox geri qayıtmırdı. Bu, ikinci bir handikap idi, çox təəssüf ki. Ziyalıların çoxu geri qayıtmırdı. Və mən sizə bir şey deyim ki, ermənilər də bunu hiss edirdilər. O ermənilər oradan əllərindən gəldiyi qədər Azərbaycanlılar köçürməyə çalışıblar. Yenə deyirəm, anklav yaradırdılar. Azərbaycanlıların yaşadığı rayonlar arasında heç bir körpü yox idi. Ya ki, biri adda budda yaşayırdı Azərbaycanlılar. O birlik yox idi, birliyi pozmuşdular. Və onların hamısı oradan yavaş-yavaş məqsəd yönlü şəkildə çıxardırdılar. 88-ci ildə çox güclü bir siyasət həyata keçirdilər. Oradakı Azərbaycanlıların əksəriyyəti Ermənistanda özəl mülkiyyət evlərində yaşayırdılar, çünki kəndlərdə yaşayırdılar. Kəndlərdə bilirsiniz, özəl mülkiyyətə sahibkarlıq filan ona izin verirdi Sovet qanunları. Amma şəhərdə vermirdi. Ermənilərin isə əksəriyyəti Bakıda, Sumqayıtda, Gəncədə hökumətə, dövlətə məxsus evlərdə yaşayırdılar. Və bir qərar çıxartdılar ki, özəl mülkiyyətlə dövlətin evini dəyişmək olar. Yəni, erməni nə edir? Erməni dövlətin evini Azərbaycanlılara verdi. Azərbaycanlılar isə oradan təhrik elədi, Ermənistandan çıxmağa təhrik elədi, vadar elədi ki, əlinizə belə bir şans düşüb, evinizi, eşiyinizi verin, gəlin Azərbaycana, şəhərlərə ev dəyişin, yerləşin bura filan. Bilirsiniz, necə ajiyataj yaratdı, insanlar can atdılar ona. Bir də Azərbaycana güvən yox idi ki, Azərbaycanın dəstək alacaqlarına güvən yox idi Azərbaycanlıların, Ermənistandakı Azərbaycanlıların. Çünki Azərbaycan, məsələn, Kamran Bağırov vaxtında və yaxud Vəzirov vaxtında elə bir leadership örneği ortaya qoymamışdı ki, yəni bu insanlar Ermənistandakı Azərbaycanlıların haqlarını müdafiə eləməyi bacarsınlar. Zaten bacara bilməzdilər, əvvəla Sovet qanunları izin vermirdi, çünki o hamı Sovet insanı idik. Amma reallıq o cür deyildi təbii ki. Reallıq nə deyirdi? Reallıq onu deyirdi ki, güclüsənsə, Kremldən bir şeylər ala bilərsən. Zaten ermənilər də çalışmışdılar, təşkilatlanmışdılar, həm Qarabağda, həm Ermənistanda. 60-cı illərdən təşkilatlanmışdılar. Amma burada mən Bakıda yaşayan Azərbaycanlıların danışırım bəzən. Onlar xatırlayırlar. Onların rəfiqələri bir gün burada problem çıxacaq, çox qarışıqlıq olacaq filan deyirmiş uşaqlar. Yəni, böyüklərdən eşidib Azərbaycan rəfiqələrinə deyirlərmiş, məsələn. Onlar bugün yaddaşlarını qurdalayıb, bu cür xatirələri paylaşırlar mənimlə. Heydər Əliyev Ermənistanda yaşayan Azərbaycanlıların şərəfinə ermənilərə qəşəng təbii qaz borularının çəkilməyinə xidmət elədi. Məsələn, bizim rayona da gəldi, çıxdı. Mən deyərdim ki, ermənilər onun faydasını daha çox görürdü, nəinki Azərbaycanlılar. Amma oradakı Azərbaycanlıların, Azərbaycanlılara, bizim Azərbaycanlılara, yəni Ermənistanda yaşayan Azərbaycanlılara
muxtariyyət almaq lazım idi çalışıb. Mən bunu bacarmadıq. Əsas məsələ o idi. Məsələn, muxtariyyət olmuş olsaydı tarixdə, Sovet dövründə bir muxtariyyət olmuş olsaydı, bugün başqa cür danışardıq. Amma elə bir muxtariyyət əldə edə bilmədik biz. Yəni, qısacası, insanlar çox mərd ola bilərdi, ki, mərd olduqlarına da inanıram. Amma insanların özlərinin müdafiələri üçün heç bir mexanizm yox idi 88-ci ildə. Bizim axırıncı raykom katibi İldırım Bağırov deyə bir adam idi. O vaxt mənə çox yaşlı gəlir, çünki mən çox cavan idim. Amma indi fikirləşirəm ki, yəqin mənim indiki yaşımdan daha cavan idi və çox pəhləvan cüssəli bir adam idi. Ona şəxsi hücumlar oldu. Mən onu xatırlayıram. Adama şəxsi hücum oldu, deməli, orada da gizli bir təşkilat var idi Amasya rayonunda. Yanılmıramsa, keçmiş polis rəisi Cunik deyə bir erməninin başçılığı altında. Onlar da bir şey qurdular orada, bir komplo qurdular, tələ qurdular və İldirim Bağırovu saldılar o tələyə və fiziki təzyiq oldu ona. Onu vurmuşdular şampan şüşəsindən, bıçaqla filandan, amma adam çox qüvvətli idi, o erməniləri sərmişdi yerə. Yalnız onu Yerevana təcili vertolyotla apardılar. Ondan sonra rayonda çox şiddətli qarşıdurma yarandı. Bizim kəndin, Qaraçanta kəndinin adamları, bilirəm, Türkiyə sərhədinə yığışdılar. Ondan sonra Kreml müəyyən qədər etiraz elədi. Deyəsən, əl qoydu, hərbçiləri yeritdi kəndlərə. Bax, belə şeylər oldu, baş verdi. Yalnız ciddi bir nəticə əldə eləmək mümkün olmadı. Birincisi, rayon çox ucqar bir bölgədə idi. Yəni, bir tərəfi Türkiyədə idi, bir tərəfi Gürcistan, bir tərəfdə tamamən Ermənistan. Ermənistanın ən ucqar rayonu. Azərbaycandan heç bir bağın yox. Türkiyə ilə var, amma təsəvvür edən ki, Türkiyə ilə SSR-nin o vaxt sərhədi var idi. Şeyin yox, deyək ki, Ermənistanın deyil. Və siz o sərhəddən keçib Türkiyəyə gedə bilməzsiniz, Türkiyə keçib sizə köməyə gələ bilməz. Yəni, nəticələrini təsəvvür eləmək çətin olmaz yəqin ki. Yəni, heç bir şey edə bilməzdi insanlar. Sadəcə dirənə bilədilər bir müddət daha. Ki, onlar da yəqin ki, fikirləşdilər ki, artıq əlimizə fürsət düşüb. Yəqin ki, daha bir rahatlıqla getmək lazımdır. Müəyyən insanlar öldü, az sayda insanlar bizim rayonda öldü. Qafanda çox insanlar öldü vaxt ilə. Mahsisdə çox insanlar öldü. Bizim insanlar mübariz insanlardır. Qarşı qoyurdular ermənilərə. Gördünüz, qarşılıqlı ölürdülər filan. Yalnız məsələn, Gürcistan azərbaycanlıları daha bir mübarizdir. Onlara batmaq mümkün deyil. Məsələn, Borçalıda və yaxud da, deyək ki, şeydə, Qardabanidə, Telavidə, Telavi yaxınlarında filan. Onlar daha bir, görürsünüz, daha kompakt yaşadıqları üçün, daha çox bir ərazidə yaşadıqları üçün gürcülər onlara bata bilmir. Ermənistanda vəziyyət o cür deyildi. Ermənistanda çox adda budda yaşırdı insanlar. Yəni, məsələn, Mahsislə Amasyanın arasında heç bir şey yox idi, bağ yox idi. Yəni, məsələn, Mahsisdə bir problem baş versə, Amasyalılar onlara köməyə gedə bilməzdi. Borçalı o cür deyil, misal üçün deyirəm. Məsələn, Qori daha fərqlidir. Qoridə Azərbaycanlılar özlərini müdafiə edə bilməz, misal üçün. Çünki çox uzaqdır Borçalıdan və yaxud da başqa Azərbaycanlıların bir arada yaşadığı bölgələrdən, Gürcistanda. Yəni, sizə onu deyim ki, Gürcülər də bu məsələdən çox zərər gördülər. Axıska dediyimiz bölgədən, Axıska məhsəti türklərini çıxartdılar. Hamısı yerin olan erməni yerləşdirdilər. Bu gün onlar ayrılmazsa Gürcistana torpaq tələb edirlər. Toponimləri dəyişdi ermənilər. Bizim rayonda atamın kitabında da yazır. Toponimlər haqqında çox gözəl, çox dəyərli mənbədir. Toponimlər haqqında, kültür haqqında, etnografiyası haqqında, ağbabalıların tarix haqqında. Məsələn, bulaq adları, dərə adları, dağ adları, çayır adları. Mən gedə bilərəm bu günlər, çox rahat gedə bilərəm Kanada vətəndaşı kimi. Hətta fikirləşirəm ki, bir gün gedim. Qorxmuram da yəni. Amma yəqin ki, uyğun bir vaxt gözləyirəm. Sizə ona deyim ki, unikal tarix əsərlər var idi Amasyada. Məsələn, qapalı mağaralar var idi. Mağaranın qapısı daşdan idi və necə oymuşlar, onu necə yaratmışlar, insan ağlı almır. Yəni, daşlar çox ağır idi, qayalar. Təsəvvür eləyin ki, bir insan bəzən tək başdan zor açırdı. Məsələn, onun tarixi bilinmir. Kəndin adını dəyişiblər. Kənddə zəlzəl oldu, onu deyim sizə. 88-ci ildə orada zəlzəl oldu. Spitak, Kiravakan, Leninakan, Amasya bölgəsində böyük bir zəlzəl oldu. Haradasa 35 min adam öldü 88-ci ildə. O vaxt bizim kənd də qismən dağıldı, qismən. Amma dağılmayan hissəsi ermənilər tərəfindən məskunlaşdı. Yaşayırlar, məktəb açıblar, bəzən videolara baxıram, çünki şeyə YouTube-a qoyurlar filan. Mən bir hekayə yazdım, sözün açığı, ortaya çıxartmadım, onu ortaya çıxartmaq lazımdır mütləq. Çox maraqlı bir şey yazdım. Deməli, o yaxınlıqda Azərbaycanlı əsir, iki əsir qaçır düşərgədən və biri o kənddən olur, bizim kənddən olur və qaçarkən
qar boran olur. Orada çox qüvvətli, şiddətli qış keçirdi. Son dərəcə Sibir kimi. Və soyuğa məruz qalır, aclığa filan pəsman və məcbur qalır kəndə gedir və öz evlərinə gedir və tutulur orada. Amma onun atasını tanıyır o insanlar, o evdə yerləşənlər filan. Kənd xuda atasını tanıyır onu, çünki o insanlar tanıyırlar bir-birlərini. Və orada çox güclü şey gedir, söhbətlər gedir. Gənc nəsillər onu öldürmək istəyir, hətta itlərə parçalatmaq istəyir, amma qocalar müdafiə edir. Və adama söz haqqı verir. Adam deyir ki, mənim atamın evidir. Kim burada? Deyirlər oğru kimi girib. Bura deyir kim oğru kimi girib? Siz girmisən, olsa mən girmişəm. Mənim atamın evidir. Deyirlər şey ver. Ən azından bir işarət ver görək, doğrudan da bu sənin atanın evidir. Deyir gedin filan otağa, məsələn, tutaq ki, filan divara filan yazı yazılıb, filan taxtaya filan yazı yazılıb. Gedin yoxlayın. Həqiqətən gedib gəlirlər pərt bir vəziyyətdə, çünki bunu dedilər hamısı doğru çıxır. Burada məsələ nədir? Məsələ odur ki, Azərbaycanlıların sahib olduğu mülkiyyətə, haqlara, torpağa, evə ermənilər zorakılıq yolu ilə sahib oldular. Bax, burada bu etika məsələsidir. Yəni, bunu normal etikası olan bir erməni qəbul eləmir. Georgi Vanyan kimi, misal üçün, qəbul eləmir. Yəni, güclə bir adamdan bir şey ala bilməzsən. Necə də Dağlıq Qarabağ ala bilməzsən. Bunlar self-determination, yəni öz müqəddəratını təyin haqqından bəhs edirlər. Bu, beynəlxalq morality, etika məsələsidir. Yəni, etika, bunun təməlində etik prinsiplər var. Amma siz gedib insanları öldürərək, genosid tətbiq eləyərək, uşaqlarının, tutaq ki, damarlarını kəsərək, qarnını oyaraq, gözünü oyaraq siz bu torpaqları əldə edirsinizsə, bu etikaya aykırı bir şeydir. Ya da sizin etika anlayışınız budursa, o zaman bu faşizmdir, başqa bir şey deyil. Yəni, burada self-determination-ə yol yoxdur. Çünki niyə? Agressiv bir şəkildə, agressiyayla güc tətbiq eləyərək bir insandan bir şey əldə eləməyə çalışırsınız. Ermənilər elədiyi başqa bir şey deyil. Və bunu çatdırmağa çalışırım onlara. Professor Qafar Çaxmaqlı, Çaxmaq Amasya rayonunda, bizim rayonda başqa bir kəndin adıdır. Türkiyə ilə tam sərhəddə yerləşir. Qafar Çaxmaqlı Kayseri'də, yanılmıramsa Ərziyəz Universitetində Erməni Kafedrasının müdürüdür, Erməni Araşdırmalar Kafedrası, nə isə. Erməni şünas alimdir. Qeyrətli oğlandı və savadlı oğlandı. Şəxsən tanıyıram. O bilirsiniz, mühacirətdə Azərbaycan Respublikası deyə bir dövlət elan elədilər. Yəni, Ermənistan, Azərbaycan. Adını bilirəm, dəyişdilər 2 dəfə, 3 dəfə. Axırıncı variantda adı necədir, tam bilmirəm. Yəni, bu bir addımdır. Yəni, bununla, bilirsiniz, vaxtda Ermənistanda Azərbaycanlar yaşamışdı. Bu da onların dövlətidir, amma mühacirətdədir deyə bir mesaj verdilər. Mən fəaliyyətlərindən çox hali döyüləm, sözün açıq, necə fəaliyyət göstərdilər, amma gözəl bir addımdır. Ermənilər ironik yanaşdı biraz buna, amma ciddi yanaşanlar da var, xəbərim olduğu qədər ilə. Hara gedib çıxar bunun nəticəsi, onu deyə bilmərəm. Yalnız belə bir addım attılar, gecikmiş addım. Bunu keçən il elədilər. Ya bir il, ya iki il əvvəl elədilər. Bunu eləmək lazım idi biz təzə gəldiyimiz vaxtlar, məsələn 90-cı ildə, 91-də, 90-da hələ, ya müstəqillikdən həmən sonra eləmək lazım idi. Və vaxt eləmək elə gəlir ki, bu haqda söhbətlər olmuşdu dövlət səviyyəsində, çünki Əli İnsanov müsahibələrinin birində bundan bəhs elədi. Deyəsən, onun Heydər Əliyevə təklif olmuşdu belə bir təklifdə, ya da bəlkə də doğru demir, bilmirəm, deyə bilmərəm. Yalnız görünür, dəstək görməyib Azərbaycan iqtidarı tərəfindən. Biz niyə dəstək görməyib? Yəni, biz o vaxt özümüzə umac ola bilmirdik, başqasına əlişdə kəsməyəcəkdik, yəni o mənada, çünki çox zəif idik. Amma bugün şərait dəyişib, məncə Ermənistandan qovulmuş Azərbaycanlılar səslərini yüksəltməlidir. 1918-dən bu yana. Bunlar da saysan Azərbaycan əhalisinin təxminən yarısıdır. Təxminən yarısıdır, aşağı-yuxarı. Yəni bu insanlar Avropa məhkəmələrində ermənilərə məhkəməyə verə bilər, özəl mülkiyyətlərini tələb edə bilər. Heç bir şey eləməz, sadəcə bir şeyə nail olmasa da siyasi effekt yarada bilər. Onu deyim sizə açıqcası. Gedib müharibə yolundan o torpaqları almaq o qədər də real görünmür. Lazımlı bir şey də deyil. Yəni, mən deyərdim, heç real deyil. Amma insanlar qayıda bilər istəsə, gələcəklər. Bir də çox dəyişə bilər. Bütün bu məsələlərdə məncə ki, yəni açar mövqedə Ermənistan özüdür. Ermənistan necə bir siyasət yer edəcək? Yəni, məsələn, Ermənistan Azərbaycanla və Türkiyə ilə barışmaq istəsə, bunu bacarsa, Rusiya buna izin versə, ermənilərin özləri buna izin versə, Paşinyan belə bir şey bacarsa və ya kimsə bunu bacarsa, bu hamının xeyrinə olar. Ermənistanda qurtuluşanda Türkiyə ilə barışmaq, Azərbaycanla barışmaq.
Mən elə gəl Paşinyan buna çalışır, amma buna nail olacaq mı? Bunu gələcək göstərəcək. Çox şiddətli bir təzyiq altındadır. Yəni buna nail olmaq asan deyil bugünkü şəraitdə. Amma bəlkə onun əsasını qoya bilər.